Beləliklə bəlli olan yaşıllaşdırma idarəsindən rəy alınmasına baxmayaraq Xətai rayonunda ağacların kəsilməməsidir. İndi də bu kəsilməyən 3 ağac hər an qaz xəttinin üzərinə düşə bilmə ehtimalı ilə üz-üzədir, yəni təhlükə sakinləri qara-baqara izləyir. Nəticənin olmamasından şikayətlənən tək Fəxriyə xanım deyil. Xətai rayonu Rövşən Əliyev küçəsi, bina 12/14 ünvanında yaşayan bütün sakinlərin narazılığı 6 ay əvvəl kəsilməsinə rəy verilən 3 ağacın indiyə kimi kəsilməməsindəndir. Yəni təhlükə onlardan uzaqlaşmaq bilmir ki, bilmir. 3-4 gün əvvəl güclü küləklər zamanı qocaman ağacın bəzi budaqları sınaraq paltar üçün nəzərdə tutulan iplərdən asılı vəziyyətdə qalıb. Uşaqların asudə vaxtlarını həyatda keçirdiyini nəzərə alsaq, deməli hər an bədbəxt hadisə baş verə bilər, deyir sakinlər. Yaxınlıqda yerləşən bağça da baş verə biləcək hadisənin miqyasını artırır. Sakinlər isə bildirir ki, Ekologiya Nazirliyinə bu ilin mart ayında müraciət ediblər və rəy də alıblar. Ancaq heç bir iş icrasından söhbət getmir. Deyirlər ki, gəlib keçəcəklər. Həftədə 2 dəfə zəng vuram yaşıllaşdırma. Bu gün sabah söz verirlər, amma heç bir nəticə yoxdur. Yəni bunu da bununla əlaqələndirirlər ki, yəni texnika yoxdur, adam çatışmır. Ona görə uzadırlar. Burada çoxlu körpə uşaqlar var. Ondan sonra cəmaatın maşınları durur burada. Burada bağça var. Bağçadan çoxlu uşaqlar çıxır. Ağaclar hamısı axır dövranını sürüb, qoca ağaclardır. Bir-bir gündə qırılır, bir ağır budağı düşür, cəmaatın maşınlarını xarab eləyir. Uşaqların neçə dəfə ayağına, başına düşüb. İri sınmış budaqlar qaz xəttinin üzərində olduğundan, sakinlərin sözlərinə görə hər külək əsdikcə həyəcan onları rahat buraxmır. Ağacların kökləri də zəiflədiyi üçün asanlıqla küləyə təslim olur və bəzi hasarlar bu səbəbdən dağılıb. Məsələ ilə əlaqədar Bakı Şəhər İcra Hakimiyyətinin Yaşıllaşdırma İdarəsinin rəis müavini Nurəddin Rızayev bildirdi ki, son günlər baş verən güclü küləyin yaratdığı fəsadları aradan qaldırmaqdadırlar. Bu səbəbdən də rəy verilmiş ağacların kəsilməsi biraz gecikir. Ancaq yaxın günlərdə problem özəlliyini tapacaq. Rəy verilir təhlükəli, nə bilim, quru ağaclar üçün. Bunun da hamısını, verilən rəylərin hamısını bir gündə eləmək olmur. Hamı istəyir onun ağacını birinci kəsə. İndi onlar da narahat olurlar ki, Allah eləməmiş, fəsadlar törədər. Ona görə də Allah qoysa sabah birisi günü o məsələni həll eləyər. Qurum rəsmisi onu da bildirdi ki, idarədə yetəri qədər texnika və canlı işçi qüvvəsi var. Bununla bağlı heç bir problem yoxdur. Sakinləri isə sadəcə bir müddət də ehtiyatlı olmaq lazımdır. Çünki təhlükənin aradan qaldırılması vaxtı elə də uzaqda deyil.